Məktər artisti Elnarə Abdullayeva ya ağır itki üz verib. Sənətçinin qayınatası vəfat edib. Bu barədə müğənninin Instagramda yazıb: "Evimizin böyüyü, nəslimizin ağsaqqalı, ata əbəsi, qayınatam, ruhun şad olsun, məkanın cənnət olsun, dədə". Xəbər verdiyimiz kimi, ötən gün Yevlax rayonunun Kolan kəndində Mercedes markalı avtomobil idarətmədən çıxaraq kanalın yaxınlığına aşıb. Qəza nəticəsində dünyasını dəyişən Şahlar Səxavətovlu Fərzəliyev 10-cu sinif şagirdi olub. O, Bərdə rayon Sadıqov adına Qara dəmirçi kənd tam orta məktəbində təhsil alırdı. Qeyd edək ki, avtomobildə olanlardan birinin qəzanın baş verdiyi yerin yaxınlığında olan su kanalına düşdüyü ehtimal edilir. Hadisə nəticəsində daha bir neçə nəfər isə xəsarət alıb.